bəlkə bağışlayasan, bəlkə bugün ona sarılasan. Bugünə kimi, yəni mən ona çox şans verdim, çox şans verdim ki, bəlkəm düzələr. Ata anaya necə şans verə bilər, mən onu anlayabilirim. Bəli, çünki olmalıdır ayrı cür. Yəni, həmişə ata-ana övlada şans verməlidir ki, düzələcək, inanır ki, düzələcəkdir. Amma bizim situasiya o qədər qəliz oldu ki, mən şanslar verdim atama ki, bəlkəm indi səhvlərim başa düşdü, gəldi bir dəfə mənə desin ki, qızım, mən səhvlərimi başa düşmüşəm, indən sonra mən bu səhvləri daha etməyəcəm. Olmadı. Yenə təkrar. O sözü desə, qəbul edəcəksən? Yox, çünki o indi məcbur olub o sözləri deyəcəkdir. Ürəkdən yox. Sevinç, uşaqlar? Yoxdur. Bəlkə uşağın yoxdur, ona görə belə qiymət verirsən. Uşağın olsaydı, sənə deyəcəkdim ki, sənin atana yaşatdığını mütləq sənin uşaqların sənə yaşadacaq. İndi bir söz deyəcəm də. Mənim babam 90 neçə yaşa kimi idi? Deyim də, 98 il yaşadı. Tək. Və bəli, ürəyi tutdu, heç kim xəbəri olmadan ağacın dibində rəhmətə getdi. O mənə heç vaxt pis olmayıbdı. Amma halbuki mənim atam onu 20 ildir danışdırmadı. Yəni siz, siz dediyiniz, bəli, indi oğlu onu danışdırdı. Bəli, mən elə ona gətirirdim. Ona görə deyirəm, düzdür. Atanızla bəlkə bu qərar tezdir, görüşün. Mən sizin sözünə haqq verirəm. Bəs mənim qardaşım? Onda 3 övladı var. Niyə o məndən daha çox? Yaxşı oğul olsaydı, o bugün atasının yanında olardı. O yaxşı oğuldu, qiymətini bilmədi. Şimdi sizə təhsil verdi, sizin hər birinizə yardım etdi, atalıq verdi. Daha nə istəyirsiniz? Atalıq verdi. Sizi ki atmadı, uşaq evinə atmadı, sizə ayrılıb aliment verməyən, çarpayının altında gizlənən atalardan olmadı. Sevinç, daha nə inəsin bu kişi? O kişinin həyatımızda bizə nə etdisə yaxşılıq, onun 5 qatını bizim burnumuzdan gətirdi. Bəlkə axırıncı mənim səsimi gətirib efirə verərdi. Mən ona demişdim ki, mən əməliyyat keçirtmişəm 2 dənə, üçüncüsünü gözləyirəm, pulum çatmır əməliyyata. Mən pis vəziyyətdəyəm, sənin yanına gələ bilmirəm. Mənə cavabında nə dedi? Mən bilmirəm, sən orada nə işlə məşğulsan, hər şey at gəl mənim kağızıma. Qol çək, mən girirəm əməliyyata. Bax, bu atadan mən danışıram. Mənim atam bizi, 2 övladı gətirdi, o xəttə çatdı ki, biz atamızdan imtina edirik. Dünən axşam efirə baxanda və o moment başa düşdüm ki, bu insan axırıncı müdaxiləsi idi mənim həyatıma. Bundan sonra mənim atam mənim həyatımda olmayacaq. İmtina edirsiniz? Bəli, mən atamdan imtina edirəm. Qoy, kim məni qınayır, qınasın. Həmişə demişəm, mənim atama Oscar lazımdır. Mənim atamı hamı bir gözəl insan kimi tanıyır. Amma ailənin üçün heç kəs bilmir ki, ailənin içində bu, o ruslar deyən kimi tirandır. Ki, mən atamla indi bu dəqiqə 42 yaşımda atamdan imtina edirəm. Çox ağır bir qərar. Bəli. Sevinç, bəlkə düşünəsən. Mən düşündüm artıq, dünən proqrama baxdım, gecəni düşündüm, bugün də gəldim sizin yanınıza. Son atana deyəcəyini buyur, eşidirsən. Papa, mən axırıncı dəfə səndən görüşəndə sənə sözlərimi demişdim. Sən yenə də məni başa düşmədin, sən yenə də etdiklərini etdin. Və səndən xahiş elədim ki, məni rahat burax, imkan ver, mən öz həyatımı yaşayayım və qayıdıb gələcəm sənin həyatına. Səni bağışlayanda, sən bunu dözmədin, axırıncı udarı mənə etdin. Bu axırıncı udarın sənin axırıncı olacaqdır. Mən də sənə bugün, bu dəqiqə, indi deyirəm ki, daha mənim sənə verəcəyim heç nəyim yoxdur. Sevinç, bəli. Atan son günləri də ola bilir. Atam... Bax ki, o dünyasını dəyişdi, kimsəsiz kimi bastırılacaq. Çox gözəl. Yəni, o dəfin mərasiminə də getməyəcəksən. Və bu zərbədən sonra o ölsə də mən onun mərasiminə getməyəcəm.